Değerli dostlar, İstanbul Aydın Üniversitesi'nden her birinizi selamlayıram. Ben Eyüp Senizade, EDEX ve Kampüs Harici Təhsil Mərkəzlərinin ortak təhsilçi. Biz bugün Türkiye'nin harici tələbələr tarafından en çok seçim edilen 3 en büyük üniversitelerinden biri olan İstanbul Aydın Üniversitesi'ndeyim. İstanbul Aydın Üniversitesi 2003-cü ildən 16 fakültə, 41 min tələbə, 120 ölkədən 5 minə yaxın xarici tələbə ilə fəaliyyət göstərməkdədir. Biz bugün İstanbul Aydın Üniversitesi kampüsünü gəzərək təhsil imkanları, ixtisaslar, təhsil haqları, laboratoriyalar, yataxanalar, sosial təhsilləri gəzərək bir-bir sizlərə göstərəcəyik. İstanbul Aydın Üniversitesi kampüsü daxilində açık hava konsertlerinin, teatrların, bahar şenliklerinin, müxtəlif tədbirlərin həyata keçirilməsi üçün fərqli bir konseptdə belə bir yer də mövcuddur. Ve aynı zamanda kampüs daxilində müxtəlif tələbələrin istifadəsi üçün iki cür restoranlar mövcuddur. Bunlar bir normal bizim bildiğimiz yemekler deyək ve diğeri ise daha çok biraz fast food tərzində olan 4, 5, 6 üniversitelere göre değişebilir. Biz biraz sonra daha detaylı diğer belə desək, məkanlarla, ərazilərlə sizləri tanış edəcəyik. Burası ise sinif otaqlarından biridir. Grup formasında, patok formasında dersler ise bu auditoriyalarda kesilir. Tabii ki bu biraz daha patok dersler için nözere tutulub. Ama daha diğer grup şeklinde olan sinifler ise daha balacadır. Burası ise üniversite daxilinde olan müxtəlif seminarlar olsun, konferanslar olsun, müxtəlif tədbirlər olsun. Onların bizim bu afiş dediğimiz, poster dediğimiz bu formada devamlı olarak buralara belə yapıştırırlar. Ve tələbələr daimi olarak buraları izleyerek üniversite daxilinde olan gelecekteki tədbirlərin görə bilirlər yani. Bu mərkəz isə, indi daxil olacağımız mərkəz isə inkubasiya mərkəzidir. Hansı ki fikri olan, ideyası olan startuplara ofis dəstəyi olsun, investisiya dəstəyi olsun verilir. Yəni ideyası olan, fikri olan tələbələr öz fikrini həyata keçirə bilərlər. Qısa olaraq bir içərini də çəkək istəyirsiniz. Eyni zamanda bu mərkəzin Silikon Vadisi'nde de daha bir mərkəz var. Bu Silikon Vadisi'nde olan mərkəz de İstanbul Aydın Üniversitesi'nin mərkəzidir. Yani burada olan ideyalar müəyyən qədər bir böyüdükdən sonra artık Silikon Vadisi'nde belə desək, orada daha büyük investorlar çıkması için, investorların karşısına çıkması için onlara fürsat yaradılır. İdeyası olan, fikir olan, startup olanların çalışabilmesi için yaradılmış open space bir mərkəzdir. Dostlar, indi isə İstanbul Aydın Üniversitesi'nin moda ve dizayn fakültesinin geldik ve fakültenin belə desək, otaqları bu formadadır. Burada görmüş olduğunuz bütün şeyler, dizaynlar belə desək, deyelim ki, məsələn, bu dizayn olsun. Digər görəcəyiniz bütün, məsələn deyim ki, bu dizayn olsun. Bunlar hamısı İstanbul Aydın Üniversitesi'nin moda ve dizayn ixtisasında təhsil alan tələbələr tərəfindən hazırlanır. Təbii ki, bunlar daha önce birdən-birə heç bir kəs bu şəkildə profesyonel hazırlaya bilmir. Müəyyən bir artıq level keçdikdən sonra bu formaya gəlir. İçəridə isə daha yenə fərqli dizaynlar görə bilərik. Moda ve Dizayn Fakültesi Türkiye'de deyirdim ki, çok nadir üniversitelerde, çok az bir üniversitede bu şekilde geniş praktika yerine malikdir, belə desək. Türkiye'de ixtisas meselesi bu şekildedir ki, moda ve tekstil tasarımı olarak gedir. Yani hem sizler paltarlar dizayn edirsiniz, hem de ki, deyelim ki, hansı bir restoran olsun, başka bir obyektler olsun, deyelim ki, perdeler olsun, xalçalar olsun ve bu ikisi bir arada gedir. Yani Avrupa'da ve birçok ülkelerde fashion design olarak gedir, sadece fashion design gedir. Ama Türkiye'de fashion and textile şey olarak gedir, design olarak gedir. Ve bu gördüğünüz, biraz önce qeyd etdiyimiz kimi, bu bütün dizaynlarda Aydın Üniversitesi'nin tələbələrinin hazırladıkları örneklerdir.
Burası dostlar Aydın Üniversitesi'nin trenajör zalıdır. Tələbələr boş vaxtlarında olsun və idman, hansı idman maraqları varsa buradan pulsuz olaraq istifadə edə bilirlər. Burada isə tələbələr həm basketbol, voleybol, eyni zamanda da futbol oynaya bilirlər. Bu basketbola düz heç bir zaman marağım olmuyor ama görək bu səfər 1.50 olaraq nətər bir atış eləyirik. Əmələ gəlmədi Müşfiq müəllim. Qobi ikincini atacağım, bax. İndi isə Profesör Doktor Aziz Sancar'ın texnologiya mərkəzindəyik. Hansı ki Aziz Sancar 2015-ci ildə kimya mühendisliği üzərindən dünyada Nobel mükafatını almış bir türkəli şəxsdir. Və eyni zamanda bu texnologiya mərkəzində burada müxtəlif ixtisaslar, belə desək, maşın qayırma olsun, avtomatlaşdırma olsun, ixtisasında təhsil alan tələbələrin praktika keçməsi üçün bu şəkildə laboratoriyaları mövcuddur. Eyni zamanda kimya mühəndisliyində təhsil alan tələbələr kimya mühəndisliyi olsun, qida mühəndisliyi olsun, bir çox ixtisaslarda mühəndislik ixtisasına təhsil alan tələbələrin isə praktika keçməsi üçün bu şəraitdə bir çox laboratoriyalar mövcuddur və bu tələbələr üçün avantajı ondan ibarətdir ki, yəni bu kimi mühəndislik ixtisasları teoriyadan, nəzəriyyədən əlavə olaraq daha çox praktika gərəkdirən sahələrdir, ixtisaslardır. Bu kimi laboratoriyanın olması birbaşa olaraq praktika eləyib həmin ixtisaslara daha yaxşı mənimsəmələrinə kömək etmiş olurlar. O baxımdan da universitet seçimi edərkən, mühəndislik olsun, bir çox ixtisaslara gedərkən universitetlərin hansı imkanlara, hansı laboratoriyaya malik olduqlarını daha doğru araşdırıb öyrənmək lazımdır. Eyni zamanda biraz öncə dediyimiz avtomatlaşdırma olsun, maşın qayırma olsun, bu universitetdə təhsil alan tələbələrin düzəltmiş olduqları günəş enerjisindən işləyən maşınları görə bilirsiniz. Bunlar hər biri sınaqdan artıq keçmişdir. İstifadəyə belə desək yararlıdırlar. Və bu isə gördüyünüz yenə digər laboratoriyadır, hansı ki burada artıq proqramlaşdırma hissələri həll olunur. Burası isə dostlar İstanbul Aydın Üniversitesinin İnformasiya Texnologiyalar Mərkəzidir və gördüyünüz kimi ən son iMac-lərlə təchiz olunub. Eyni zamanda İstanbul Aydın Üniversitesində Cisco mərkəzi də var. Bu mərkəzlərdə eyni zamanda TOEFL IBT imtihanı da keçirilir və həmçinin bu laboratoriyanın olması kompüter mühəndisliyi olsun, qrafik dizayn olsun, bu ixtisasda oxuyan tələbələr üçün daha fayda alır. Eyni zamanda bu ixtisaslar Aydın Üniversitesində var, həm bakalavr olaraq, həm magistratur olaraq və eyni zamanda da bizim müraciətdə olunanlardan distant təhsil dediyimiz təhsil belə desək bu digər sağ tərəfimizdə mövcuddur. Yəni siz belə deyək zamanınız yoxdursa, vaxtınız yoxdursa belə desək ölkəni tərk eləmədən onlayn olaraq da distant təhsil ala bilərsiniz. Distant təhsil hardasa bizdə qiyabi təhsilə bərabərdir. Dostlar, İstanbul Aydın Üniversitesinin həm tibb fakültəsi, həm də diş həkimliyi fakültəsi vardır iki fakültə olaraq. Bu gördüyümüz qarşısında olduğumuz diş həkimliyi fakültəsinin xəstəxanasıdır. Türkiye'nin ilk beynəlxalq GCI belə deyək, beynəlxalq akreditasiyalı olan ilk diş həkimliyi fakültəsidir. Biraz sonra da içəri çəkiliş eləyəcəyik. Detalları görə bilərsiniz. Dəyərli dostlar, indi isə İstanbul Aydın Üniversitesinin diş həkimliyi fakültəsinin belə deyək, xəstəxanasındayıq. Hal-hazırda real əməliyyatı görə bilirsiniz və tələbələr burada gəlib birbaşa olaraq təcrübə keçirlər. Real proses görürsünüz və biraz sonra isə tibb fakültəsinə də keçmiş olacaq. Qısa olaraq bu qədər. Dəyərli dostlar, indi isə İstanbul Aydın Üniversitesinin Güzel Sənətlər Fakültəsinin qastronomi bölümünün tələbələr dərslərin keçildiyi şeydəyik. Bizdə tam olaraq qastronomi, tam olaraq belə desək, aşbazlıq ixtisası deyək. Eyni zamanda kuxna sənətləri. Biraz yaxşı tərcümə çıxmır, bəlkə də qəribə olur. İndi isə tam olaraq praktika elədikləri yeri sizlərə göstərəcəm. Burada müəyyən hazırlıqlar edirlər tələbələr. Siz burada kuxna qismini görə bilirsiniz. Bütün tələbələr hamısı praktikanı burada edirlər. Və burada isə siz videoda görə bilirsiniz ətrafımızda, sağımızda, sonumuzda olanları. Və tələbələr üçün həqiqətən universitet gəzdiyimiz zaman fikir verirsiniz ki, bütün yəni incə sənət olsun, memarlıq olsun, digər yəni praktika gərəkdirən ixtisasların hər birinin praktika məkanı, laboratoriyası var deyə bu da onlardan biridir. Yəni bu sahədə kariyer düşünən dostlarımız Aydın Universiteti məncə onlar üçün ideal bir seçimdir.
Değerli dostlar, indi isə İstanbul Aydın Üniversitesi'nin radyo, televiziya, kino, jurnalistika ixtisasında təhsil alan tələbələr üçün yaradılmış imkandır. Tələbələr burada bütün bu dərsdə keçdiklərini tam olaraq, praktik olaraq həyata keçirmiş olurlar. Eyni zamanda Türkiyədə tanınmış bir çox kanalların aparıcıları olsun, spikerlər olsun, burada tələbələrlə görüşüb canlı yayın aparırlar. Təbii ki, bu sahədə təhsil alan tələbələr üçün bu gördüyünüz imkanların olması onlar üçün müsbətdir. Dostlar, indi isə İstanbul Aydın Üniversitesinin kitabxanasındayıq. Hal-hazırda 4 mərtəbəli bir kitabxanadır. Biz ən sonuncu mərtəbəsindəyik. Diğer mərtəbələrə çıxıb görəcəyik. Və buradan bildiğiniz kimi standart bütün üniversitelerde olduğunuz kimi kitablarınızı alırsınız. Daha sonrasında isə oturub burada tələbələr çalışırlar. Düz indi tələbələr olmadığına görə, yay fəsli olduğuna görə tələbələr o qədər yoxdur. Amma normal bu kitabxananın özü belə bu dəqiqə tam olaraq maksimum dərəcə hər kəs sakitliyə riayət edir. Amma biz biraz yüksək tonla burada danışırıq. Dostlar, isə bu mərtəbədə isə gördüyünüz kimi kitabxananın burada eyni zamanda tələbələr onlayn olaraq beləcə onlayn kitabları axtarıb tapa bilirlər. Və eyni zamanda burada diğer otaqda olaraq individual bir veya iki nəfəri kabinler var. Hansılar ki burada tələbələr oturub normal yenə kitablarını götürüb burada oxuyub və universitet dərslərini çalışa bilər. Bu kabinler isə bir veya iki nəfərlik olaraq nəzərdə tutulur. Aydın Üniversitesi Tibb Fakültesi və Xəstəxananın çəkilişinə davam edirik. Dostlar, bir tövsiyem var ki sizlərə, istər Türkiyədə olsun, istər başqa ölkələrdə olsun, tibbdir, diş həkimliyidir, bu kimi mühəndislik kimi ixtisaslara getdiyiniz zaman fakültənin, universitetin xəstəxanası olmasına diqqət etməniz lazımdır. Çünki bu kimi ixtisaslar sizdən daimi olaraq, davamlı olaraq təcrübə istəyir. Təbii ki, xəstəxanası olan universitetlər siz birbaşa universitetdə təcrübə keçməyinizə kömək göstərəcək. Burada isə dostlar, tibb fakültəsinin simulyasiya belə desək, otaqlarıdır. Burada tələbələr praktiki maketlər üzərində əməliyyatlar edirlər. Yəni bir insan üzərində bütün xəstəliklər olsun, əməliyyatlar olsun, bütün növ əməliyyatların biz sadəcə burada simulyasiya otaqlarının birindəyik. Tələbələr maketlər üzərində bütün hər bir şeyi edirlər. Və bura eyni zamanda da səhiyyə ilə bağlı, yəni tibb və diş həkimliyi xaricində səhiyyə elmləri, ixtisasları belə desə, burada fizioterapiya olsun, dietoloqluq olsun, göz həkimliyi olsun və bir çox laboratoriyaları var. Bu sadəcə onlardan biridir. Dəyərli dostlar, indi isə Aydın Üniversitesinin tibb fakültəsinin xəstəxanasındayıq. Tibb fakültəsinin xəstəxana tam olaraq, yanaki olaraq fəaliyyət göstərirlər. Bu isə o deməkdir ki, yəni tibb fakültəsinin tələbələr eyni zamanda, yəni günün müəyyən bir qismini də bu xəstəxanada keçirməli olurlar məcbur olaraq. Çünki burada öyrəndiklərini anında praktik eləmə şansları vardır. Bu da xəstəxananın, fakültənin otaqlarından biridir. Dostlar, bu isə İstanbul Aydın Üniversitesi daxilində fəaliyyət göstərən restoranlardan başqa birisi. Burada gördüyünüz kimi tələbələr üçün bura, müəllimlər də ala bilərlər. Düzdür, indi axşama doğru gəldiyimizə görə yemək çeşidlərimiz qalmayıb. Amma buradan yəni hər kəs keçərək istədiyi yeməyi sifariş edib burada istirahat edə bilər. Dostlar, bugün isə sizlər üçün İstanbul Aydın Üniversitesinin kampüsünü çəkib göstərməyə çalışdıq bütün detayları ilə. Ümid edirəm ki, hər biriniz üçün faydalıdır və öz təhsilinizə, öz gələcəyinizə investisiya etməkdən çəkinməyin deyirəm. Növbəti kampüslərdə görüşənə dək sağ olun.